اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين حبيب قلوبنا وشفى ذنوبنا أبو القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين السلام عليك يا أبا عبد الله السلام عليك يا ابن رسول الله السلام عليك يا خيرة الله وابن خيرته السلام علیک ای ابن امیر المؤمنین وابن سيد عليك يا ابن سید الفصیلین، السلام علیک ای ابن فاطمت سیدت النصاع یا یحیی، چیم كم سن چمی از خانمان نانچیچر Ya Hüseyn kimsən kimi öz xanimanından keçər Kimsənin tək həq yolunda başı canından keçər Bu gün artıq Məhərrəm ayının 8-ci günü Ağa Əbū Abdullāh Hüseyn Əleyhissalāmun Kərbəlası günü-gündən müsübət rəngi alır və şəhidlər üçün ali bir məqam hazırlanır. Zalimlər üçünsə tarix boyu əbədi dünya və axirətdə lənət nifrat və Yazid və Yazid kimilərinin siması tarix boyu Kərbəla vəqəsinən açılır və onun misalında Allah təbarək və təala tərəfindən həm Qurani-Kərimdə, həm də ağa İmam Şeyx Əli (s.ə.)-nin ziyarəti Aşurasında və digər ziyarətlərdə məxusən ziyarət Aşuranın əsas məbnasını təşkil edən cümlə və peyğamlardan biri də zalımların və istəmkərlərin, zülmçülərin və onlar iki gəlib müsəlman cəmiyyətində qəsbiy yolla müsəlmanlara qənim kəsiliblər, tarix boyu və qənim kəsiləcəklər, onların lənətədənməsi və onlardan bizarlıq Qur'an-ı Kərim'in özündə cilvlənir möhkəm ayələrdə və Kərbəla səhrasında tarix boyu bular lənətләнiblər zalimlər və Yezid kimlər. Həmçinin ziyarətə Aşurada da bu lənətlər keçən bəhsimizdə qeyd etdiyimiz kimi müxtəlif o ziyarətin müxtəlif yerlərində həm ümumi şəkildə, həm xüsusi addlarla çı bir nümunə olsun tarix boyu bu nifrət və bu cinayətkarlardan indi hələ öz zamanəsinə diqqət eləsin, hələ öz zamanəsinin və cəmiyyətinin, müsəlman cəmiyyətinin başçılarına baxsın. Əgər istəsə ki, Kərbəlonu dərk eləsin və Kərbəlanın ətrindən belə deyək xəbər olsun. Kərbəlanın gələr peyğəmlərinə və Kərbəlanın köklərinə və köklü belə deyək hadisələrə görə diqqət eləsin. Çünki bu diqqətlərin ən mühümündən də biri qeyd etdiyimiz kimi həm Qurani-Kərimdə, həm də ziyarət Aşuradada və Xalis Allahın bəndələri tərəfindən zalımların lənətləndirilməsi. Mən yadımda idi bir vaxt ki Azərbaycanda şəhərlərin birində hissədik ki Məhərrəmliyi başlayaq. Bir nəfər ağsaqqal gəldi və məndən belə bir xahiş elədi. Və əhssas elədim ki, özü də bunu bilmədən ibraz elədi ki, mənə bu sözü tapşırıblar. O insan ki, mənə bu sözü deyir, özü ağsaqqal idi, belə deyə götürəndə bir 70-75 yaşı olardı, özü də Həccə gedib, özü də Kərbəlaya gedib, özü də Məşhedə gedib və belə deyək, Əhləbeyt aşiqlərindən bir idi, amma bir avam bir şahsıdır ki namaz da qılar, oruç tutmamaq dediyi sözün və ona deyilmiş onun zehninə təlqin olunmuş və yerdilmiş o fikrin mənasından xəbəri yoxdur. Bəsirət bağlıdır. Məndən xahiş elədi ki özü də bilmədən məndən xahiş eləyiblər ki bu illəri Yəzidə gəlin lənət oxumayaqın. Çox təəccüblə mən bu şəxsə baxdım və özü də peşman oldu bu sözü deməyinə və gördü ki mən buna çox diqqətlə başdan ayağa məxsus baxdım və dediyindən peşman oldu. Tez elan elədi ki bunu mənə deyiblər, bu mənim öz sözüm deyil. Buna başa saldım ki bəli Ola bilər kimsə sənə bu sözü desin, amma onu bil ki, ağa İmam Seyyid Əli əleyhissəlamın Cərbalonun vəqiyəsi salavatla başlayır, lənətlə davam edir və salavatla qutarır. Və bu lənətliklər ki məclislərdə xüsusi olaraq vurğulanıb və vurğulanır və vurğulanacaq, bunların özünün peygamı var. Yəni Əqay İmam Hüseyn (əleyhissalam) Cərbalo səhrasında da və Mədinədən çıxanda da elə ki ona peyğam qoyurlar ki, və ondan istəyirlər ki, Yəzidə rəy versin və onun zülmün qəbul eləsin. İmam buyurur ki, mənim kimilər Yəzid kimilərə rəy verməzlər. Yəni mənim yolumu gedənlər peyğəmbərin əsl peyğəmbərin yolun gedənlər, əsl Quranın yolun gedənlər, əsl İslam ətrindən xəbər olanlar heç vaxt zalımlara rəy verməzlər və onların zülmünü də qəbul edəməzlər. Daimən onların zülminə qarşı mübarizədə və müqavimətdə olalardı ki, bu gündə həmin yol davam edir. Bu gündə zülmə qarşı, zülmkarlığa qarşı istər Salman ölkələrin bizim ölkəmizlə olmaqlıq şərtiylə çərilsində istər ümumi İslam aləmində zulmə qarşı mübarizə Əhləbeyt aşiqilərinin tərəfindən gedir və zalımlar daimən bu zulmün davam etdirməyəndən ötürü gərək Şinçlərlə üzbə-üz gələlər. Və bu gün biz əgər cəmiyyətimizdə Diqqətli olun. Bir dəstə hüsençiləri, Əhləbeyt aşiqilərin bir neçə gün bundan qabaq Yunis qardaşımızla bir yerdə həbs elədilər və həbs eləmişdilər və ağır şəkildə məhkum elədilər. Məxfüsən Yunis qardaşımızı ömürlük Nəyin üstündə məsələ nədən ibarət idi? Məsələn, məsələnin kökü nədən ibarət idi? Məsələninin kökü həmin Aşura və Kərbəla peyğamona qaidir. Ki bəziləri Ləbbeyk Ya Hüseyn deyib yerində dövrülür, dilindən başqa bir iş görə bilmir. Bəziləri Ləbbeyk Ya Hüseyn deyib balaca hərəkət elir, malı ilə Bəzilər də Ləbbeytə, Hüseyn deyib, artıq o səbir kasası dolur və zalımın zülminə qarşı artıq xüsusi bir metodla onun zülminə etiraz eləyir. Bunlar təbii idi. Çünki zalımın zülminə qarşı mübarizə cəmiyyətdə zəif gedir. Ona görə də bu cür hadisələr tək-tək baş verir və illə Zalimın zülmünə qarşı mübarizə ümumi şəkildə getməlidir. EKŞ Gəncə cəmiyyəti və Azərbaycanın bütün o cəvanları tezliicən bu məsələnin mahiyyətini başa düşüb və Yunus qardaşımızı inşallah müdafiə edə biləsiniz. Zalimlər onun Aşura peyğamını, Kərbəla peyğamını almışdılar. Çün o Ağa Əbu Abdullah Hüseynəleyhissaləmun yolun gedirdi. Zülmə qarşı mübarizə, zülmkarlığa qarşı mübarizə və Elmar Vəliyev kimi diktator və zalımlarla Yəziidlərin arasında heç bir fərq yoxdur. Eyni insanlardılar, müxtəlif zamanlarda yaşayıdılar. Hüseynçilər də dünyanın hər yerində bu məsələni bilirlər və istər fərdi şəkildə olsun, istər Bu gün cəmiyyətdə İslam aləmində vilayət-i fəqihin, müjtəhidin rəhbərliyi ilə daimən zulmə qarşı, zülmkarlığa qarşı mübarizə meydanındadılar və inşallah bu mübarizə meydanı tezicən İmam-ı Zamanın zuhurunun təzələşməsinə və ona vəsl olmasına inşallah səbəb olsun. Məhkum edirik qəti şəkildə bizim bu bir dəstə Yunus Qardaşımız başda olmaqlıqla həbsə məhkum olanları, onları həbs edənlərin özləri həbsə məhkumdur. Və Allah dərqahında onlar hansı bir cəza ilə cəzalanacaqlar, onu Allah özü bilir və cəmiyyət də onların özün cəzalandırılmalıdır. Ondan ötürü gərək Kərbəla məktəbi, Aşura məktəbi dünyanın hər yerində, o cümlədən bizim sevimli doğma vətənimizə bütün cəvanların mağzını, onların qanına, onların şuuruna, onların mədəniyyət və ədəbinə çevrilmiş ola. Necə analar bizləri, qabaqlar hələ o kommunist dövründə Ləbbey Şahsendiyə diye, Yahsendiyə diye mətəmlərin məclisinə aparırdı və bələydə hələ uşaqların alının çərtirdi və onlara onların alnına torpaq vururdu və onları aşurayı elərdi, onları əsxər eləyirdilər və bu cür proqramlar bu gün də çox yerlərdə davam edir, amma gərək sönükməyə. Zalimlər bu proqramdan çox çox hesabçıb aparırlar və bu gün də gördüyümüz kimi hətta evlərdə də gəlirlər, bu məclisləri dağıdırlar və müxtəlif bəhanələrlə istəyirlər ki Kərbəlonun bu 10 günlüyünü tam şəkildə, sönü şəkildə keçirsinlər. Təbii ki, bunlar həm Yazidin proqramları idi o vaxt ki, İmam Hüseyn əleyhissəlamın səsin boğmaq istədilər. Kərbəlonun cinayətinin törədilməsindən sonra gördülər ki, vəziyyət xarabdır, artıq şəhidlərin qanı, məxusən ağa İmam Hüseyn əleyhissəlamın Qaç qanı və Əhləbeytin qanı, Əli Yaşarın qanı, Əli Əkbərin qanı, Əbülfəzl Əbbas, Qasim və digər şəhidlər necə Allah təbərək və təala söz verir ki, şəhidin qanı paçdır və o köhrələyəcək və o öz nəticəsin həm öz cəmiyyətinə, həm də gələcək cəmiyyətə Elə çatdıracaq ki, onlar ailəcəklər o şəhidin qanı ilə həqiqətən bu gün cəmiyyətdə zalımların, zamananın Yezidlərinin nə qədər bu Aşura məktəbindən qorxmasın açıq şəkildə göstərilir. Onlar evlərə həmli eləyirlər. Yazıq, bədbəxt polislərin əllərinə dəyənəy verirlər. Özü də istəmədən öz atasının anasının nifrətinə səbəb olan polissər bu hərəkəti edirlər. Bəzilər də çox sonradan peşman olurlar və bunun da ağrı atsın, sonradan Allah tərəfindən cəzasın görürlər çün kommunist dövründə polissər adətən əksəriyyəti keşidə dururdular və cəmata dedilər ki, siz məcəlləsizi keçirdin, biz qoymayacağıq sizə kimsə maneçilik törədə Amma indi bu gün beləca rənglər dəyişib, yenə də inşallah o qeyrətli polislər, qeyrətli e, xalqın o aşiqləri hansı formada olursa olsun, bu məktəbin yolunda daimən fəaliyyət eləyəcəklər. Bəs Kərbəlanın peyğəmbarlarından biri də zalımlara nifrət zalimlərə lənəti açıq şəkildə oxumaqlıq. Yenə qeyd edirəm, mən o ağsaqqala, o hacıya dedim ki, o zaman əgər mən bu günə kimi Yəzidə bir dəfə lənət oxuyurdum, iki dəfə lənət oxuyurdumsam, indi 6-7 dəfə lənət oxuyacağıq, salavat da çəkəcəyik peyğəmbər və əhləbeytinə və lənətlərin sayını zalımlara daha da çox artıracağıq və orada o işi də yerinə yetirdiq və nəticəsi də çox gözəl oldu ki, Yezidlərə və zalımlara lənət, onlardan bizarlıq və onlara qarşı mübarizə bir az da gənclərin və cəmiyyətin fərdlərinin və ictimaiyyətin nəzərində daha çox cilvələnsin. Və illə bunlar lənətdən də qorxurlar. İzhari lənət və tənəffür kökü Qurani-Kərimindədir. Allah təbarak və təala dillə bu sözü deməyliyi tapşırır lənət gəlməsindən elan etmək zalimdən bizarlığı zülmkərdən fasiq və diktator hakimiyyətlərdən bizar olmaqlığı etiqadi və siyasi nöqteyi nəzərdən daimən Quran peyğəmbər əhləbeyt alayəssələmun aşiqlərinin və bugünkü zamanımızda vilayət və vilayət fəqehin bayrağının altında olmaqlığı dilə gətirmək çox vacibdir və illə insan gözün yuman kimi Həmin zalımı ki onu qəbul eləyirdi, qəlbində və razı olurdu və dilində ondan bizarlıq eləməmişdi, hətta susmuşdu da o ola bilər həmin zalımla bir cəhənnəmin atəşində yatsın. Bax bizim peyğəmbərlər və Allahın o gözəl məsum peyğəmbər və onun əhli beyti daimən Allah təbarək və təalanın bu göstərişinə Quran əsasında əməl ediblər. Rəhbərlər bu cür olublar. Onlar ibraz ediliblər, izhar ediliblər özlərinin nifrətin və lənətin zamanasının zalım hakimiyyətlərindən. Onlar içib bəşəriyyətin, xoş cəmiyyətin, müsəlman aləminin məxsusən dininin əqidəsinin məktəbi Quran, peyğəmbər Əhləbeytə (s.ə.s)ın Saadet cəmiyyətdə saadet və xoşbəxtliyə çatmasına mane olanlardan kimlər malik olur? Onlar lənətdən və nifrətdən başqa heç bir şeyə laiq değillər. Bu Quran'ın sözüdür. Bu Quran'ın mədəniyyətidir. Bu Aşuranın peyğamıdır. Bu Aşuranın sütunudur. Biz bu əsli və onun şaxələrinin ki görürük Qurani-Kərimdə açıq şəkildə Allah təbarak və təala tərəfindən Allahın öz adından zalimlər lənətlənir, əhdəpozanlar lənətlənir, Allahə iman gətirib sonra onu o immandan çıxıb yer üzündə fitnə fəsad törədən zülmələnənlar lənətlənir və yer üzün fitniyə, fəsada cəmiyyətləri, islam cəmiyyətlərinin fitnə fəsad mərkəzinə çevirənlər, rəhbərlər və onların nökərləri lənətlənir. Bular hamısı və o cümlədən də Allahın, Allahı inkar edənlər, Qur'anı inkar edənlər lənətlənir və peyğəmbəri və onun əhləbeytin incidənlər lənətlənir və bunun da zimnində Cərbalada cinayətgarlar lənətlənir, Yezid başda olmaqlığı ilə bunlar hamısı Quran-Kərimin ailələrindədir və tayfalar da lənətlənir. O tayfalar iki məsələn qoşulurlar zalımlara, o xalqlar iki qoşulur zalımlara, onun əməlin yerinə yetirirlər. Onların əmrlərin yerinə yetirirlər. Bunlar hamısı Allah təbərək və təalanın Qurani-Kərimində ayan olunur. Əgər baxsaq, Əraf surəsi, Ra'd surəsi, Al-İmrân surəsi, Əhsab surəsi, Burc surələrində mən bir-bir bu lənətlərə işarə edirəm ki, Kərbəlanın peyğəmbarlarından biri də zalımların lənətləndirilməsidir. Həm lənətləndəmlədir bir-bir. Purr ələ lənətullahu ələ zəlimin əcah olun. Ən lənətullahə əl-zəlimin. Allahın lənəti olsun zalımlara. Burda məqsəd o əsas zalımlar ki, insanları da zülmə tərəf çəkirlər. İnsanları da bir rəhbərliyi ilə fitnəyə tərəf çəkirlər. Digər bir surədə buyurur: "Vəlləzina Yəngildun əhdəllə min bəzd miqhi və yaktun ma əmrəllah bəhi ən yusəl və yufsidun fil-ərd. Ulaykalləhumul lənət və lahum səu'ul dar. Onlar ki, əhd bağladılar Allahla, sonra əhdin pozdular, sonra Allahın əmrinin yerinə yetirməkdən ötürür. Yenidə əhd bağladılar, sonra onu pozdular və yer üzündə fitnət örədib qan tökməklə məşğul oldular fitnə fəsəd törətməli ilə məşğul oldular. Harda? Peyğəmbərin dövründə, peyğəmbərdən sonra və Kərbəla sonrasında bu artıq kulminasiya nöqtəsinə çatdı bu fitnə, bu fəsad, bu qan. Allah buyurur: "Bu cür insanlar lənətdənmiş insanlardır." Və onlardan ötürü çox acı bir talih və əbədi bir cəhənnəm yeri var. Çox pis yerdə qərar tutacaqlar bunlar və buları tərifləyənlər və bulara xoşbeşliyənlər belə deyək, bulara gülənlər digər bir ayədə buyurur: "Fennəc ələ lənətəllahi ələl kəzbin". Allah öz lənətin, yəni özünün nifrinin, nifrətinin, nifrinin ki, ondan rəhmətin uzaqlaşdırır kimlə? Qur'anı inkar edənlərdən, peyğəmbəri inkar edənlərdən əhl-i bey kimi inkar edənlərə bunlara Allahın məxsus lənəti var. Ki bunlar da gəlirdilər Kərbəla səhrasında Əğa İmam Hüseyn əleyhissəlamın nəyin ki inkar eliyidilər onun qətlinə səbəb oldular. Bəs bunlar lənətənməlidilər və onların yolun gedənlər də lənətənməlidilər. Digər bir ayədə o da birbaşa yenə də Kərbəlaya aidddir. İstərdim onun dəqiq ayəsi ilə diyəm ki, çox mühümdür. Allah təbərək və təala lənət deyir o kəssərləri ki, Allahı incidirlər. Allahı qəzəbə gətirirlər. Allahı incitmək olmaz. Allahı günah eləməklilə, Allahın əmrindən çıxmaqlıqla bir mənada Allahın məcazi mənasında incidilməsinə dəlalət eləyir. Əli İmran surəsi 61. Çox əcib bir ayədir və birbaşa Kərbəlayə də aidiyyəti var. Və Allahın rəsulunu da incidirlər. Allahın rəsulunu nə üçün inciyər? Həm öz zamanəsində incir, kimsə onu incidir, kimsə ondan müharibə aparır, onu müxtəlif əziyyətlər verir və onun dünyadan gedəndən sonra da onu incidir. Harda Fatime Zehra salamullah aleynı şəhadət etməyiklə, əhl-i beytə zülm eləməyiklə İmam Əmirul al Möminəlayə salamə imamatı ki bəyan olunmuşdu Qadirxumda 100 min nəfərin müqabilində onun haqqın əda etməməyiklə peyğəmbərimiz incir, Allahın qəzəbinə gəlir. Allahın inciməsi yəni Allahın qəzəbə gəlməsidir. O cümlədən İmam Hüseynə (ə.s.) şahadəti və Kərbəlada kulminasiya nöqtəsidir. Peyğəmbərimizin paç əhləbeytinin qətliamı İmam Hüseynə (ə.s.) və onun 39 nəfər Bəni Həşim tayfasından, kişi tayfasından qətliamı olunması və bunların başının kəsilməsi, əgər Allahın qəzəbinə gəlmir bular? Əgər peyğəmbər bulara görmür? Peyğəmbər görür. Peyğəmbər bunları bərzax aləmindən görür, axirət aləmindən bir iznillah, Allahın izniylə. Çün biz peyğəmbərə hər gün salam verirük, salam cavab alırıq. Bu hər bir şəxsiyyətə aid olmur. Peyğəmbər bunları görür və Kərbəlada da görürdü. Bir-bir şəhidlərin ruhun və o cümlədən İmam Hüseyn əleyhissəlamın ruhun bir-bir qəbul eləyirdi və onlara müjdə verirdi, məqam verirdi. Elə ki ruhlar bədəndən ayrılırdı qılıncılar vasitəsilə. Bəs diqqət eləyin, Allah təbarək və təala həm Allahın qəzəbinə gələn əməl sahibin lənətidir, həm də peyğəmbərin özünün əziyyətinə səbəb olan istər zamanəsində, istər ondan sonrakı qiyamətə qədər olan hadisələrdə peyğəmbərimizin əziyyət səbəb olan hadisələr. O hadisələrin içində ən mühümü çoxdur. Ən mühümü hansıdır? Ən belə deyək, kulminasiya, zülmün kulminasiyası və cinayətin zülminasiyası hansıdır? Qətliam peyğəmbərin əhləbeyti İmam Hüseyn əleyhissalam. Bəs surədə ayədə oxuyuruq: Əuzu billahi minəş şeytanir rəcim. İnnellezina yuzunullaha və rəsuləhu onlar ki, yəni kimliyinlər asıl olmayaraq istər Yezid olsun, istər Yezidin məmurları olsun, istər Yezidin yolun davam edilən diktatorlar, zamanasının diktatorları olsun, onlar içə Allaha Allahı incidirlər, yəni Allahın qəzəbinə səbəb olarlar. Onların aməlləri Allahın əmrinə, Allahın Quranına, Allahın peyğəmbərinə, Allahın əhli peyğəmbərin əhli beitinə və rəsuləhu və onun rəsuluna əziyyət eləyəllər. Onların əmrlərindən çıxmaqla, ya onların əhli beitinə zülm eləməli ilə ki, Kərbəla, Aşura və o cümlədən ziyarət Aşurada ki, hədisi qudsüdür, burada da Allah təbərək və təala ibaratlərinin birində 100 dəfə lənət oxuyur. 100 dəfə nifrini oxuyur. Allahum malan evvel zalimin zalama hak Muhammedin və ali Muhammed. V axira tabun lahu ala zalik. Həmin ayə ilə bir eyni mənada və mətnindədir ki, yenə qeyd edirəm, ayəyə diqqət eləyin. Əhsab surəsi 57-də oxuyuruq ki İnnellezina yuzunallaha ve rasulahu la'anahumullah fid dunya vel ahire va a'add lehum azabam muhina Onlar ki Allahın kəzəbinə səbəb olarlar. Allahı incidərlər və onun rəsulunu incidərlər. Onun özünə və özündən sonraki qiyamətə qədər onun əmrlərinə və onun əhli beyinə və onun təyin elədik Allah tərəfindən can işinlərinə və məxsusən də bunların da olc nöqtəsində kulminasiya nöqtəsində Kərbəla və Aşurada olan cinayətkarlara Allah təbarak və təala lənət elir həm dünyada və həm də axirətdə və onlardan ötürü dəhşətli vəhşətli bir əzab artıq hazırlanlıb və onlar indi bu dəqiqə bu anda onların ruhları hamsı bu əzabın içində yanır və axirət aləmindəki əbədi bir aləm təzədən yaranacaq, orada xüsusi bədənlə də yanacaqlar. Özdə əbədi. Ziyarətə Aşuranın da o son mətinlərində 100 dəfə təkid olunmaqla ki 100 dəfə deyilsin, Allahum mələn Allah lənət eləsin əvvələ zalimin zaləmə həccə Muhammed və ali məhəmməd İlk dəfə hardan başladılsa peyğəmbərə zülm eliyən və onun əhləbeytinə, peyğəmbərə və onun əhləbeytinə ilk dəfə kim tərəfindən və hansı tərəfdə, hansı yerdə zülm başladılsa buyurur ki onu Allah lənət eləsin və axıra qədər onu davam elətdirən kəsslərə də lənət eləsin. Yəni bu gün də hər kəs Aşura mərasimlərinə, əhləbeyt məclislərinə ki bu lənətədənmişləri orada lənət deyirlər və orada İmam Hüseyn əleyhissəlamın Allahın, Quranın, peyğəmbərin sözün deyirlər və zülmə qarşı proqram və zülmə qarşı ruhiyyədə cəvanlar hazırlanır. Buna mane olanlara ziyarətə Aşurada 100 dəfə lənət oxunur. Təkid olunur ki 100 dəfə deyilsin. və hər kəssə sona qədər İmam Hüseynə Əleyhissəlamla müharibədə iştirak elədi. Bu da öz yerində. Sonradan ziyarət Ərşurda 100 dəfə şəhidlərə, ağa İmam Hüseyn Əleyhissəlama və onun yolunda, və onun müdafiəsində və onun çarvanda olan şəhidlərə də 100 dəfə salam göndərilir. Bu Qurani Kərimin kökünün və Qurani Kərimin əslidir, prinsipləridir, əsas prinsiplərdir ki, Kərbəlada, Aşurada bu istiqamətdə gedirdi İmam Hüseyn əleyhissəlam nöqtə-nöqtə Quran-Kərimdə Allah təbərək və təala'nın ayələrin bərpa eliyirdi. Zülmə qarşı mübarizəsi ilə, müqaviməti ilə. Başqa ayədə Allah təbərək və təala zalım tayfaları lənət deyir qtil əshabul uxtud ölüm olsun uxtud sahiblə əshabına bir tayfa var uxtud tayfası və hum əla mayefəlūna bil müminə şuhud onlar möminlər ilə hansı bir cinayət elədilər onların cinayətlərinə Allah təbərək olsun cinayətlərinə görə onları özü nifrən eləyir Diqqət eləyin. Yenə də İmam Hüseyn əleyhissəlamın Kərbəlasın Aşurasın Qurani-Kərimdə bu 10 günlüyü də hətta əgər tətbiq eləmək istəsək mistaq nöqtəyə nəzərindən, numuna nöqtəyə nəzərindən 10 günlüyü də Qurani-Kərimdə var və Aşura ziyarətində də buna toxunulur. Allah təbərək və təala İmam Hüseyn əleyhissalamın bu hərəkətin əslində bu 10 günlü hərəkətin bir nura bənzədir ki, bir günəşin nuruna bənzədir ki, dan yerində o qaranlıqlar içərindən çıxır. Ona deyirlər Fəcr. Sadiq Fəcr, düzgün Fəcr. Və 10 günlü gecə 10 günlü gecə düzdü gündüz də öz mühümliyində qalır, amma 10 gün ən çox gecələr ağa İmam Hüseyn əleyhissəlamın ibadəti, itoatı, məxusən sabahçı təsva günü ki, təsva günü gecə artıq hər şey həll olunur və İmam Süb Aşura necə baş verir, eyni həmin dan yeri necə sökülür və bütün nuraniyyət bəşəriyyəti bürür, o dan yerini günəşin nuru ilə ağa İmam Hüseyn əleyhissəlamın 10 günlüyünün sonu nəticələnir. Dan yeri ilə Allah oddan yerinə and içir, 10 gün gecəyə and içir. Və Bununla da bu ayə Fəcr surəsinin də əvvələnki ayələri Aşura və Kərbəlayə və İmam Hüseyn əleyhissəlamə də aid olur. Vəlfəcr Vəlaylin əşr və şəf'i və ləvtr və ləyl izə yəs Fəcr surəsinin 1-ci 4-cü ayələrində Allah and içir. Andola o günəşin dan yerindən sonra çıxan o ilk şüalarına, nuraniyyətinə və 10 gecəyə. Ala bu 10 gecə Həzrəti Musa əleyhissəlamın məxsus münacatıdır və Kərbəla da 10 gün Məhərrəmlidir, 10 gün və 10-cu günü Artıq günəşin öz nurun bütün alamə səsması və o 10 gündən sonra artıq aşırdan sonra Allah təbarək və təala'nın izniylə Kərbəlanın hansı bir məqamda olması ham üçün məlum olur. Bax Kərbəlanın ən mühüm peyğəmbarlarından biri də qeyd etdiyimiz kimi İmam Hüseyn əleyhissəlamın o nurani hədəfi öz vücudu ilə, öz qanı ilə, öz canı ilə, öz balaları ilə, öz əshabı ilə bu hədəf yolunda canı dildən tikə-tikə doğranması və canı dildən bu meydanda sona qədər, son nəfəsə qədər Allahın razılığını ələ gətirməsidir. Çox mühümdür. Çox-çox mühümdür və haqqın yolunu tapdıyanlar zalımların belə deyə giriftarcılığında olub azanlar, təzənlər çox mühümdür ki, Aşura'ya qədər tövbə eləsinlər. Tutduqları əməldən inşallah Aşura günü bizar olsunlar zalımlarla, onlardan diliylə bizarlıq eləsinlər desinlər ki, Allah özüm bağışda, mən səhv eləmişəm, hardasa ansızsa biz zalımı tərifləmişəm. Zalim sifət gəlib özün müsəlman sifətində göstərib mən onu tərifləmişəm hansısa bir bəhanə ilə və İslam alamında uşaq qanı içən və müsəlman qəssabı adlanan İsrailı tərifləmişəm, Amerikanı tərifləmişəm, imperialist qüdrətləri tərifləmişəm. Bunlar hamısı Kərbəlanın Aşurasının tam ziddidir və o nifrinlər, o lənətlər Nəzər Kərbəlada bu cür zalımlara gedib çıxırdı. Orda indi də o zalımlarcı ki, onu kimsə ola bilər tərifləsin, onlara da aid olur. Ona görə də Aşura gününə qədər və məxüsən Aşura günü bu bəraət olunmalıdır. Bu söz dilə gəlməlidir. Yəzid və zamanının Yəzidlərinin adı ilə adı ilə lənətləndilməlidir. Orda Yəzid idi, indi kimdir? Hansı böyük Yazidlər var bu günləri. Və o Yazidlərin məmurları var. Bular hamısı imanın və dinin əqidənin əsas törəklərindəndir ki, Kərbəlada belə bir peyğam gəlir, belə bir e, xəbər və belə bir məsuliyyət bizlərdən ötürü boynumuza qoyulur. Çünki Quranda bunlar hamısı bəyan olunur. Və beləliklə də Ağa İmam Hüseynəleyhəssəlamın Aşurası artıq 8-ci gündə öz hədəfinə yaxınlaşır, hər kə bir tərəf öz hədəfinə yaxınlaşır. Ağa İmam Hüseynəleyhəssəlam baxır ki, artıq bunlar müharibə eləməyəlik fikrindədirlər və sabahçı gündə müharibə olmalı idi amma İmam Hüseyn əleyhissəlam bir günlük razı niyaz üçün Allahdan mühlet istəyir və bütün bəşəriyyət artıq bilir ki Ağa İmam Hüseyn (ə.s.) bir ləhsədə olsa zülmə boyun eğməyəcək. Və öz eşqin, öz qanın bütün o ətrafında olan 6 aylıq quldağı ilə bir yerdə 72 şühedə ilə bir yerdə Kərbəla səhrasında Allah'a xatir təqdim eləyir və bu bizlərdən ötürü böyük bir peygamdır, böyük bir belə deyək ə məsuliyyətdir ki, biz də bu yolun yolcuları, Ləbbeyka Hüseyn deyənlər də bu yolda qədəm atmalı yox. Mən Hüseynəm. Din yolunda doğranıb can vermişəm. Dini İslam eşqinə candan keçib qan vermişəm. Oxlanıb dur əllərim üstündə şeş məhəbbəlam. Cərbəla dəştində 72 qurban vermişəm. Və assalamu alaykum və rahmetullah və bərəkət.